Eğer bu hakimiyet düzgünlükten danışır, haktan, adaletten danışır, Ermeniye beraat verir, Ermeni niye bırakır? Öz Müslümanına, öz de milletine, kanımız bir, canımız bir, zulüm edirik, günahsız insanları basırıq içeri. Benim oğlum günahsızdır, ben emr eləyirəm, hiç xayiş eləmirəm, bu prinsipdən benim evladımı bıraksın, azadlık istəyirəm. Tək günahsız insanların hamısına. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin 27 may 2022-ci il tarixində imzaladığı əfv sərəncamına əsasən azadlığa buraxılan şəxslərlə yanaşı, əfv edilməsi gözlənildiyi halda siyahıda adı olmayan məhbuslar da vardı. Onlardan biri də Nardaran hadisələrinə görə həbs edilmiş Abbas Hüseyindir. Kanalımıza müsahibə verən Abbas Hüseyinin ailəsi, Abbas Hüseyinin əfv olunacağına dair hər hansı gözlənti və ya ümid olmasa da, ailənin buna inandığını bildirirlər. Anası deyir ki, Nardaran hadisələrində 100-dən çox şəxs saxlanılıb və onların böyük əksəriyyəti müxtəlif illərdə əfvə düşərək azadlığa buraxılıb. Lakin oğul da daxil olmaqla 5 nəfər hələ də həbsdədir. Təfərrüatlar video reportajda. 100 nəfərdən çox Nardaran məhbusu var idi. 100 nəfərdən çox cəmaat şərriyib tutmuşdular. Onların hamısını bıraxdılar. Keçən il 32 nəfəri bıraxdılar. Ondan 2019-da da bıraxıblar, 2021-də də bıraxıblar. Bu 5 nəfəri nəyə saxlayıblar? Bizə mənəvi əziyyət, mənəvi necə deyim, zərər, mənim sağlamlığım gedib, oğlumun sağlamlığı gedib, oğlumun cavanlığı gedib. Bizim uşaqların heç bir günahı olmayıb. Məhkəmədə də xaricidən də oturmuşdu, hər yerdən də oturmuşdu. Jurnalistlər də var idi. Bunlar məhkəmədə bəraət qazandılar. Bunların qapısı açılıb buraxılmalı idi. Bu 5 nəfəri nəyə görə buraxıblar? Buraxmırlar. Əgər günahkar idilərsa, bu 100 nəfərin hamısı günahkar idi. Günahı yox idisa, necə deyim, bunları buraxılmalı idi. Bu 5 nəfər günahkardı orada bəyim yatıb. Bax, mən bunu bilmək istəyirəm. Mən də anayam. Mən də əzab çəkirəm. Mənim bir gərlim yox, zavodum yox, fabrikim yox. Türmə qapısına yoruluram getməyə. Mənim, necə deyim, malzəmə ayda 5-600 man pul lazımdır. Görsən, 3 gündür rək şartları gizlənib, səsim yadımda batır. Bu vəziyyətdəyəm. Mən də istəyirəm ki, oğlum çıxsın azadlığa. Mən rahatlanım, türmə qapısına getməyim, mən dincəlim. Əgər bu hakimiyyət düzgünlükdən danışır, haqdan, ədalətdən danışır, erməniyə bəraət verir, erməni niyə bıraxır? Öz müsəlmanına, öz deyim, millətinə qanımız bir, canımız bir, zulüm edirik, günahsız insanları basırıq içəri. Mənim oğlum günahsızdır, mən əmr eləyirəm, hiç xayiş eləmirəm. Bu prinsipdən mənim övladımı bıraxsın, azadlıq istəyirəm. Tək günahsız insanların hamısına. Umud elədim ki, şıx yoludur da, 2 il dalladırlar, biz elə bıraxılacaq, bıraxılacaq. Mən də sevinirdim, oğlum gələcək, bıraxılacaq. Çıxmadı, ayacan keçirdim. Yaxşı, bu 5 nəfərdir, 5 nəfəri nəyə saxlayıbsan? Məni yandıran odur. Əgər tutursan, bunların hamısını tutmuşdun da, hamısını bir tutmuşdun, hamısı eyni statiya ilə gedirdi, eyni məhkəmə ilə gedirdi. Bunları bıraxıbsan, bu 5 nəfəri nəyə saxlayıbsan? Ümidi yox idi Abbasın. Abbas bu hökumətdən heç şey gözləmir. Məni gözləyirdi ki, ana, özüyə əl alqına, sən özüyə hazırlama, elə qabaqçı kimlə hazırla, sevinməkinlə. Mən bıraxılmayacaq, orada müdürgətdə deyib, bıraxılmayacaq. Amma keçən səhər 2021-də bunun adı siyahında olub. Onu bıraxmayıblar. 2021-də ad siyahında olub. Bıraxmayıblar. Mən də deyə sevinirdim ki, onu da bıraxmayıblar. Yenə indi bıraxarlar da. İndi bıraxmadılar. Mən 3 gündür şok vəziyyətində qaldım burada. Bunu Allah götürər. Sən tutalıbsan, heç nətər ölkə başçısından nətər prinsessən Allah canı salamat eləsin. Bir baxmırsan, maraqlanmırsan, kimi neynədilər, kimi nağayrədilər, kimi döyənəklədilər. Bunun günahı var, günahı yoxdur. Günahsız insanlar hamısın döyənəkləyirlər, basırlar içəri. Bunu Allah götürməz. Nə bilim, budur da.
insan hüquqlarından gedib ora, elə bir əftən bir gün, sabahsı əf olacaq, axşam gedib. O da mətəl qalıb ki, bunlar bura nəyə gəlib? Deyir, anan şikayət eləmişdi, ona görə gəlmişim. Mən də çoxdan şikayət eləmişəm, indiyə kimi şikayət eləməmişəm. Babaşa düşdüm bu. Deyir, iki dənə oğlan gəlmişdi, adında dedi, yadımda da qalmadı, belə. Bütün evlərdə, bütün ailələrdə o həyəcan var, o ümid var. Bizdə də olduğu kimi biz də ümidlənmişdik, amma əfsuslar olsun ki, nardaranı salmadılar. Və Gəncə məhbuslarından salanların da çoxsu, nə bilim, bir ay neçə gün qalan, yəni çox üç ay qalan, yəni çox az sayda, yəni müddətini artıq başa vuran şəxsləri bir sözlə salmışdılar əfvə. Abbas da zəng eləyəndə həmişə deyirdi, ümidlənməyin, ümidinizi yalnız və yalnız Allaha bağlayın da, yəni yuxarıdan heç bir hakimiyyətdən ümid gözləməyin. Biz də sadəcə olaraq bir anlıq ümid bağlamışdıq ki, ümidlənmişdik bəlkə Abbas da düşər, amma əfsus ki, düşmədi. O siyahını açılanda, valla təsirləndim ki, Nardaran məhbuslarına heç kim yoxdur. Yəni, adam təsirlənir ki, niyə bir nəfər belə salmamışdılar. Məni təsirləndirən bir şey var ki, yəni, bizim xalqa, bizim millətə zülm eləyən, körpələrimizin qanını alan, diri-diri odlarda yandıran, yəni sivil insanlara hücum eləyən bu erməniyə 6 ay, 4 ay həbs cəzası verir. Mənim qardaşım Abbasın heç bir günahı olmadan, günahsızlığı bütün məhkəmələrdə sübut olduğu halda ona 20 il iş verir, 20 il iş həbs cəzası kəsir. Və yəni, bu bizim dövlətin humanistliyidir. Yəni, erməniyə, erməni millətinə humanistliyini göstərir ki, biz humanist yanaşırıq. Bu humanistliyi erməni millətinə göstərirsənsə, o erməni ki, bizim qız gəlinlərimizə təcavüz eləyib, körpələrimizi diri-diri yandırıb, yəni əskərlərimizi qanına qaltan eləyən bir erməninin əli qandallı qanına, Azərbaycan xalqının qanına bulaşan bir erməniyə humanistlik göstərib 4 ay, 6 ay həbs cəzası verib, sonra hər ay onları əfsərəncamı imzalayırsan, biz də sənin öz vətənimizin, öz xalqımızın övladlarıyıq. Yəni, bu torpaq bizimdir, bu vətən də bizimdir, vətəni dir sevmək imanlandır. Əgər biz vətənimizə qarşı, biz terrorist deyirik ki, biz İslam qanunlarını əsasən Allahın buyurduğu qayda qanunla gedən bir vətəndaşlarıq. Əgər biz Allahın qanunlarını icra eləyib, vətəni sevmək imanlandır deyə o şüarlara səsləndirib və o qayda qanunlarını əməl ediriksə, yəni vətən üçün canımızı fəda eləyirik, biz də bu xalqın övladıyıq da, cənab prezident, zəhmət olmazsa o humanistliyi öz vətəndaşlarına göstər. Ermənilərin təhlükəsizliyini təmin edirsən ki, Azərbaycanda yaşamaqları üçün təhlükəsizliyini təmin edirsən, öz xalqın, yəni bizim də təhlükəsizliyimizi təmin elə, mənim haqsız yerə tutulan qardaşıma bəraət verginə, əf ver. Adlar çıxmamışdan bir gün qabaq, insan hüquqları üzrə ambusmanın adamları gəlmişdi ki, o anam aylar öncə, az qalmışdı ki, bir ilə yaxındı ki, o müraciət eləmişdi Abbasın telefon zəngini təmin eləmək üçün. Onlar da əfdən bir gün qabaqcadan gəlmişdilər ki, bəs anavızın şikayəti var, sizin burada telefon zənginizə qadağa qoyulur. O təmin olunub və salam. Nə səhətindən maraqlanıblar bugünə kimi. Abbasın ayağında, dizlərində şişlər var, başında şişlər var. Aldığı güllə yarasından ki, böyründə güllə yarası var, onlardan əziyyət çəkir. Heç birisində səhətində ciddi problem olduqları halda, yəni Abbasa baxmırlar. Bir neçə ay öncə Abbas yol xəstələnmişdi, yəni virus adından başqa müəssisəyə köçürüləndə belə onun bütün tibbi avadanlığıdır, iynəsi, dərmanıdır, hamısını biz özümüz təmin eləmişik, özümüz almışıq.